Gəldi. Nəhayət ki, 2025-in ilk ən gözlənilən smartfonu gəldi. Redmi Note 14, onun bütün seriyası haqqında bugün sizə məlumat verəcəm və konkret olaraq Redmi Note 14 Pro başlayaq. Niyə gördüm ki, ən çox gözlənilən? Çünki şərhlərdən ən azı bunu mən hiss edirdim. Və nəhayət ki, gələn kimi, elə İrşad sağ olsun, bu smartfonu bizə təqdim etdilər ki, biz onun haqqında icmalı Azərbaycan dilində düşünürəm ki, bəlkə də birinci video olacaq YouTube-da. Oh my God! Da ona görə də indi sizdən bunu dəyərləndirmənizi xahiş edirəm. 5 smartfondan ibarət çəkdirməmsə, ümumiyyətlə belə şeyləri xoş deyirlər istehsalçılar. Bir seriyaya bir dənə model çıxarırlar, onun 5-6 variantını çıxarmağa. Bu flagmanlardan da var. Redmi belə şeyləri xoş deyir. Ürəklər gedir belə bir dənə modeli, xüsusilə bu Note seriyasında neçə cürəsini çıxarır. Və hamısının cüzi bir fərqləri var, amma adları görürsən ki, deyir ki, yox, bu başqa modeldir. Bu başqa növüdür. İnsanı ancaq çaşdırır. Mən həmişə bunu deyirəm, yəni fərqlənir kimdir, nədir. Mən sizə əsas məsələni deyim. Redmi Note 14 var, 14 Pro var. Əsas məsələlər var. Amma onun da sadəcə növləri var. 14 var, 14 var, Pro sadəsi var, yəni 4G var, məsələn bizdəki kimi. 14 Pro-nun da 5G-si var, bəli 5G-si də var. 14 Pro Plus da var, yəni bunların müxtəlif növləri var. Cüzi fərqlərlə demək olar ki, 5G, 4G. Amma nədir fərqlər? Bəlkə də bu video ərzində mən sizə məlumat verəcəm. Beləliklə, bizdə Pro-dur, Pro-nun da 3 rəngi var, demək olar ki, hamısının 3 variantları var, cüzi fərqləri var rənglərdə, modeldən asılı olaraq. Təəssüf ki, prosesorda Pro ilə Pro olmayan arasında çox cüzi fərq var. Yəni, fərq orada birində G99 Ultra-dır, bizdə nədir? Bizdə G100 Ultra-dır. Prosesorların adları yeni gəlsə də, amma onların xüsusiyyətlərinə baxanda, göstərdiyi performansa baxanda elə də yeniliyi görmürsən. Buradan nə çıxır? Keys çıxır, bəli, güclü modellərdə olduğu kimi. Və həmçin nə çıxır burdan? Artıq qutunu nədən çıxartdığında, yəni əvvəlcədən 45 wattlıq adaptor. Qeydim ki, Redmi Note 14-ü alsaz, burada sizə 33 wattlığı çıxacaq. Daha da zəif bir şarj adaptoru çıxacaq. Burada çıxdı 45 wattlıq, Pro Plus-da isə çıxır 120 wattlıq, yəni birdən-birə. Bugünün tələbi, 25-in tələbi Type-C-dir. Yəni, niyə hələ də bura yəni, bir tərəfi Type-A çıxmağı, yəni niyə bunu qoyursunuz mənə açığı çatmır. Açığı çatmır. Akkumulyatorun özünü böyüdürlər. Bəli, bundan əvvəlkilərdə 5000 idisə, burada 5500 qoydular. Yəni 10% artıb, məndə heç də pis deyil. Mənfi nədir ki, memory kart dəstəyini yığışdırıblar. Bəli, hələ də 3.5 mm-li, yəni naushnik qulaqlıq girişini saxlayıblar. Niyəsə Pro versiyada hələ də saxlayıblar. Məsələn, infraqırmızı portu saxlayıblar, güya bunu pult kimi istifadə edəcək, güya kimsə bunu bir smartfon alarkən hələ də televizoru idarə etmək, nə bilim, kondisioneri idarə etmək, güya kimsə bundan istifadə edəcək. Onu da vurgulayım ki, bu smartfonun adisi ilə fərqini yenidə saxlayıblar ki, sadə versiyada, yəni Redmi Note 14-də yastı dizaynı saxlayıblar, yəni kənarları düz, necə ki, bir neçə il bundan qabaq Apple başladı yenidən telefonlara yastı dizaynı hazırlamağa, yəni bunu yanları yastı və düz eləməyə, qayıtdı bu dizayna. Bütün Android istehsalçıları başladı yenidə düz dizayn düzəltməyə. Bütün hətta ucuz modellərə belə. Redmi Note 13 seriyası hamısı bütün çıxmışdı düz dizaynda. Bu dəqiqə 13 Pro-nun yan-yana qoysaq, görəcəksiniz ki, orada düz dizayndır. Burada qayıtdılar yenə də bu kənarları yastı, daha belə deyək də əl toxunuşa daha xoş olan yanları nazik və təbii ki, ekranın da bax belə yanları da əylən dizayna qayıdıblar. Şəxsən mənə görə bəli, Android istifadə edirəmsə, mən belə dizayna daha çox üstünlük verirəm, nəinki düzcü. Mən də xoşuma gəlir. İncə görsən deyə. İncə dizaynı daha bahalı görünür, daha xoş görür, daha xoş tutmağına da. Mən də yəni niyə də bunu, yəni iPhone-un da, yəni siz niyə iPhone olmağa çalışırsınız? Dinamiklər 2 dənədir, stereo dinamik, onu yoxlayarıq. Bu yaxşı bir şeydir.
Bununla da müsbət tərəfləri bitir. İndi keçirik digər tərəflərə. İndi keçirik baltalamağa bu smartfonu. Hələ kamera çatmır, amma əsas baltalama axırda olacaq. İndi ekrana keçək. İndi hər anda həmişə belə növbə ilə gedirik, ekrana baxırıq. Çünki smartfonu açanda öz görünüşündən başqa bu yandırırsan, birincisi qabağına çıxır. Display. Display burada 6.7 ətrafında bir şeydir. AMOLED-dir, rənglər ötürmə superdir. Həm də müsbət nədir? Təbii ki, bəzi məsəl üçün Samsunglardan fərqli olaraq, orta büdcəli Samsunglardan fərqli olaraq, bunlarda qava aşağıda belə bir şey qalın yoxdur, belə bir o yolun qırağında bu bordür qaldırılır, maşın qapısını açsa dəyir ha. O deyil. Aşağıda belə bir şey yoxdur. Bərabər bezel ediblər, bərabər bir çərçivə ediblər ekran tərəfində. Ona görə bu nisbətən belə müsbət təsir göstərir. Həmişəki kimi ekranı açan kimi təbii ki, minin belə bir şey olmasın da, milyard tənə proqram yükləyir sənin telefon var. Yəni bu mən Yandex kartını yenirəm, mən rusların bu Marusiyasını yenirəm, mən buranın Kasperskinin yəni özüm lazım olsa yükləyərəm Kasperskini. Elə bil ki, hə ikonları atır mənə. 1 2 3 4 5 vuruçə 15 dənə Azərbaycanda demək olar ki, adına plastik. Rutub, onların öz, yəni onların özlərinə uyğun, hətta dövlət məsəl üçün elə bir ki, tutaq ki, Rusiyada kimsə açır telefonu və orada görür ki, Asampayın proqramı çıxır. Minin özünün HyperOS falan adı dəyişdi oldu, amma MIUI-də olan şeylər keçdi bura. Yəni ad dəyişdi. Bayaq mən məsəl üçün girmişəm Redmi Note telefonu ilə, girmişəm bu mövzular var ha, bu mövzular temalar dəyişsən ha, düzdür? Temaların tərcüməsi var Azərbaycanda, mövzular. Bunu hələ tərcümə ediblər Azərbaycan dilində, amma temalar qalıb burada. Yəni tema sözü yoxdur bizdə. Bu ara sözüdür tema. Nəysə, girirəm mövzulara, görürəm necə ekran şəkillərini falan dəyişim, ikonlar falan. Nəsə nümunə üçün. Çoxdan da bunu eləməmişəm. Bir baxım, peşman oldum. Yəni gedən kimi ekran ikinci dəfə tıxlayanda da çıxdı ki, Honor X9-sinin reklamı çıxdı burada. Yəni Redmi Note. Yəni bu əslində olan olması birbaşa zərbə, özləri özlərinə zərbə vururlar. 120 Hz var burada. Onu dərhal görmürsən, onu girməlisən, aktivləşdirməlisən. Gorilla Corning Glass Victus 2, yəni bu qoruyucu şüşənin də, valla bu dəqiqə qoruyucu şüşənin də modelinin adı telefon modelindən də biraz uzundur. Yəni təsəvvür ki, 3-4 dənə də xüsusiyyətini yazsan telefon haqqında, bir dənə bu boyda kitab. Gorilla Corning Glass Victus 2. Yaxşı ki, onunla prosu yoxdur hələ. Smartfon ürəyi deyir ya, o prosesor çipi əsas məsələlərdən biridir və burada bu seriyada müxtəlif prosesorlar qoyulub. Sadədə qoyulub G99 Ultra, Redmi Note Pro-da qoyulur 2 növ prosesor. Bu da özü bir maraqlıdır, yenidirəm, eyni modellə 2 növ prosesorun gəlməsi. Sanki bir ara Samsung idi ya, fərqli bazarlar üçün fərqli prosesor qoyurdu, Exynos ya Snapdragon. Burada da qoyublar MediaTek G100 Ultra. Adı yeni olsa da G99-dan çox da belə wow fərqlənmir, cüzi bir fərq gelir. Bəzən isə Antutu'da ümumiyyətlə testlərə baxdım, demək olar ki, eyni nəticə verir. Yəni bal baxımından bəzi məsələlərdə sadəcə olaraq G99-dan, demək olar ki, eyni G99-dan. O ki qaldı Pro Plus-da, orada Snapdragon 7 Gen 3 səviyyəsi qoyublar. Bu yeni ilk dəfə ora qoyulan prosesordur. Orta büdcənin bir Snapdragon-ıdır və ora qoydular. O ki qaldı məsələ indi çipin nəyə təsir etdiyi? Bəli, bu oyundur. Ənənəvi olaraq PUBG testi haqqında PUBG sevərimiz, PUBG oynayanımız, bizim hər halda komandada oynayanımız odur. Hilaldır, PUBG-ni yüklədik, oynadıq. Və nəticəsi haqqında indi Hilaldan soracağım. Hilal, PUBG necə açıldı burada? Oyun testi nə göstərdi? Qızma oldu yoxsa yox? Bütün bunlar haqqında bizə az da olsa məlumat ver. Əslində ümidim çox böyük idi oyunu girəndə. Yəni HD ayarından qarşılaşacağımı bilmirdim. Amma qarşılaşdım. PUBG HD ayarını açırdı və orada yenə Game Turbo bir modu var idi oyunda. Game Turbo-nu aktivləşdirdiyimizdə 60 FPS-in üstündə qalxmadı. Qızma dərəcəsi 34 oldu. Bu bir oyunun nəticəsidir. Yəni bir oyunda oynayanda, bir oyunda hardasa yarım saat təxribə gedir və birinci yerdə oldum bu arada. Belə, amma o qədər də telefonun qəşəngliyi qədər PUBG qəşəng deyildi. Amma digər telefonlara baxanda, məsələn Poco X6 telefonuna baxanda, bundan qabaq biz paylaşmışdıq həmin videonu. Oradakı performansın yanına belə duran mədə bir söz var, deyir, dırnağın ucu belə ola bilməz. Bax, bu o məsələ idi.
Yəni bu smartfonu oyun üçün düşünürsünüzsə, yəni bu qiymətə siz Poco-nu alsaz, yəni eyni qiymət segmentində olan Poco-nu alsaz, bu sizin üçün daha faydalı olacaq. Oyun performansını bu smartfondan gözləməyiniz düzgün olmaz. İndi keçək smartfonun kamerasına və bu smartfonda da bu 200 megapiksel yazsalar da, onun 200 megapiksel yalnız burada var yazılı olaraq. Bir də 200 megapiksel burada var rejim seçəndə, 200 megapiksel o var. Bəli, 200 megapiksel rejiminə daxil olanda, bəli, doğrunda o bu rejimdə çəkməyə başlayır. Burada 50 megapikseli sanki 4-ə vurur. Yəni 1 pikseli 4-ə bölmək deyəyim. Yəni 4-ünü 1-ə verəyəm. Artıq o belə bir o 200 megapiksel yaranır. Mi və Mi kamerasının bir menyusudur. Burada olan bütün demək olar ki, biz onu Poco-da görmüşdük, burada görürük və ciddi bir, yəni də wow yaradacaq, yenilik bir yaradacaq bir şey burada görmürəm. 200 megapiksel burada realda təəssüf ki, üstünlüklərini, xüsusi üstünlüklərini görmürəm mən adi şəkil və videolarda. İndi şəkilləri yəqin ki, görürsüz ekranda fotoları. O ki, qaldı videolara, bax burada məni doğrudan da sanki biraz yola veriblər. Yəni 2025-ci ildə çıxan, 2024-ün sonu, 2025-in əvvəlində çıxan bir smartfonda mən əsas kamerada gözləyirəm 4K olsun. 4K gözləyirəm, amma 4K-nı burada görmürəm. Yox, təəssüf ki, 1080, 60 və s. Bu da maksimal olaraq bizə verdikləri budur. Burada optik stabilizasiya var, bu müsbət haldır. Optik stabilizasiyanın olması hər bir halda, hər bir smartfonda olmalıdır deməzdim. Çünki büdcəli segmentdə o olmur, yalnız rəqəmsal stabilləşdirmə. Burada o var və bu müsbət haldır. Burada ön kamera və digər kameralara baxırıq, burada nə verir ki? Eyni şeydir. Yenə də biz görürük 8 megapiksellik ultra geniş bucaqlı bir kamera qoyuruq, görürük və 2 megapiksellik hansı ki bizə yəni portretdir, bir də makro kamera falan, yəni bunları bizə çəkməyə imkan verir. Yenə də biz burada zoom kamera yoxdur. Belə şəkilləri göstərdim sizə, indi bir dənə də videolara baxın. Redmi Note 14 Pro smartfonunun əsas kamerası ilə çəkiliş edirik. Maksimal keyfiyyət 1080, 60 kadr saniyədir. Maksimum budur. Və belə mikrofonsuz, fonsuz keyfiyyət necədir özünüz yazın. İndi yaxınlaşdırma eləyək. Dedim ki, çəkiliş zamanı yaxınlaşdırma 3-ə də mümkündür. Sonradan 15-ə qədər də mümkündür. Amma 3-dən o tərəfə zoom etmək məsləhət deyil. Amma 3-ə qədər eləyirik. Baxın, siz də özünüz də keyfiyyətə baxın. 3x zamanı keyfiyyət necədir özünüz də şərtlərdə yazın. Redmi Note 14 Pro-nun ön kamerası 32 megapiksel kameradır. 1080-30 kadr saniyə, maksimum keyfiyyət budur. Səs baxdım, videoya da qulaq astım, müxtəlif səslərə, müxtəlif mahnılara. Yəni səs stereodur. Amma qəribəsi bir şey nədir? Qəribəsi odur ki, bir tərəfdən barmağı qoyanda, yəni burdan aşağıda olan bu dinamikdə barmağı qoyursan və barmaq doğrudan da hiss elətdirirsən sənə ki, vibrasiya edir barmaq, yəni ki, o səsin oradan güclü çıxması hiss olunur. Amma yuxarıdakı olan bu dəyiliklərdə, hansı ki kolonka, yəni səs dinamiki yeridir, orada barmaq belə vibrasiya eləmir. Yəni səs və ya səs dinamiki yerində bəlkə də səs oradan səs çıxır, yox, oradan da vibrasiya eləmir. Hər iki barmağı bura qoyanda burada vibrasiya elədiyinin 0.5%-dir. Yəni belə başa düşdüm ki, bəzi modellərdə stereo olduğu kimi burada da stereodur, amma səsin sanki 80%-i bura verilir. 1500 manatlıq smartfonlarda gözlədiyim o performansı səsdə də burada gözləmirəm. Qiymət demişkən elə yavaş-yavaş qiymətə gəlib çatdıq. Dostlar, bu smartfonlar daha düşünürsünüz ki, qiymət olaraq ən ucuzu Redmi Note 14-dir, sadəsidir. Onun qiyməti haradasa 500-600 civarındadır. Digər tərəfdən bu Pro modelidir. Bu təbii ki, artıq sadəyə baxanda bir sıra üstünlükləri var. Pro modeli hal-hazırda endirimlə təqribi 700 manata satılır təqdimatdır və yenə də biz bunu görürük, orta büdcə smartfonu. Orta büdcə smartfonunda Redmi Note 14 Pro düşünürəm ki, öz yerini tutacaq. Belə, öz fikrinizi də şərhlərdə yazsaz, sevinərik, Texnobro-nu izləməyə davam edirəm. Ümidvaram ki, kanala abunə olmuşsunuz. Abunə olmamışsınızsa, hələ də bu videodan sonra da abunə olmağınızı tövsiyə edirəm. Özünüzə yaxşı baxın, görüşərik.